videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Rusiyada baş verən qiyam göstərdi ki, o nə qədər biabürçü bir gündədir. Bu sözləri yeni səbaha açıqlamasında ehtiyatda olan polkovnik Üzeyir Cəfərov deyib. O bu fikirdədir ki, BMT təhlükəsizlik şurasının 5 daimi üzvündən biri olan dövlətin özəl hərbi şirkətin qarşısında acizlik nümayiş etdirib. Vladimir Putin başda olmaqla onun komanda üzvləri qaçaraq Rusiya paytaxtından uzaqlaşdılar. Bir qismi Sankt-Peterburqa, digər bir qismi isə başqa şəhərlərə. Bu cərrə qədər də oyun değildi. Çünki belə oyun olmur, əksinə bu Rusiyanın zəifliyi idi ki, Yevqeni Priqojin qısa bir müddətdə Rostovu və Voroneci nəzarətə götürdü. Hamı da çaşğın bir vəziyyətdə idi. Priqojinin Sergey Şoygunun müavini Yunus Pekiyev Krov və digər bir generalla qurduğu təmaslar onu göstərdi ki, bu adamın fikri qətidir. Ekspertin fikrincə Prigojin öldürüləcək. Hər şey bundan sonra başlayacaq və Rusiyada vəziyyət daha da xaoitik hala gələcək. Aleksandr Lukaşenko da Putin xahiş etmişdi, çünki Prigojinlə təmaslara girməyi qüruruna sığışdırmırdı. Lukaşenko Prigojinə bəzi zəmanətlər verdi. Prigojin və onun silahdaşlarına qarşı cinayət işinin ləvh olunduğunu isə Peskov bildirdi. Bu sadəcə nonsensdir. Yəni bu ölkədə kəfləri necə istəyirlərsə elə də edirlər. Müsahibimizin sözlərinə görə baş verənlər onu deməyə əsas verir ki, ölkə artıq rüşvət və korrupsiyanın içərisində çabalayır. Putinın özü də çirkabə batıb. Onun generalları, Şoyqu və Gerasimov da eynilə. Mən sosial şəbəkə hesabımda yazdım ki, 25 minlik hansısa bir silahlı dəstdən qaçaq bir dövlət bu gün Qarabağda bizə yol göstərməyə çalışır və orada hoqqalardan çıxır. Düşünürəm ki, bu Putin'in oyunu deyil. Çünki Putin özlə-özünü rüsvay etməzdi. O, faktiki olaraq yerlə bir oldu. Rusiya prezidenti vətənə xəyanət ittihamları səsləndirib, Wagner qitilərinin məhfililə bağlı göstərişlər verirdi. Bu oyun ola bilərdi, amma gərək bunu fərqli formada oynamalı idilər. Fakt faktlığında qalır ki, Rusiya dövləti bir daha bütün dünyanın gözü qarşısında rüsvayçı bir duruma düşdü. Putin əlbəttə bunu Priqojinə bağışlamayacaq. Hadisələrin yaxın vaxtlarda hansı mərcəzdə inkişaf edəcəyini görəcəyik. Bəlkə Lukaşenko öz dostunu eyni zamanda həm də özünü filasetmək üçün bu yola başvurdu. Çünki Putin devriləcəyi təqdirdə Lukaşenkonun əlləri qandallanacaq. 25 minlik dəstənin qarşısında kimsə çıxa bilmədi. Rusiya tarixinin ən rəzil gününü yaşadı. Məncə Putin bunu asanlıqla həzm etməyəcək. Şoyquy isə müvəqqəti vəzifəsində qalacaq. Qerasimov da yaxın vəzifəsindən uzaqlaşdırılacaq. Öz həyatına görə narahat olan Putin daha böyük problemlərlə qarşılaşmamaq üçün bu addımları atacaq. Əgər rusiyalıların böyük əksəriyyətinin gündəlik həyatda işlətdiyi və bir tərəfdən də Yevgeni Priqojini onlara sevdirən kriminal jarqondan istifadə etsək, deyə bilərik ki, Putin artıq paxand deyil. Çünki sındırılmış pahan artıq pahan sayılmır. Dünənqəmin təhlükəsizlik şurasının 5 daimi üzvündən biri dünyanın ən böyük ərazisinə və ən böyük nüvə silahı potensialına malik dövləti Afrika və Cənubi Amerikanın 1980-ci illərdəki banan dövlətləri səviyyəsinə endi. Bu dövlətin başında duran şəxs isə boyunu sümük boyun bağlı, başı isə rəngarəng quş lələkli hansısa Afrika dövləti liderinin uğradığı qiyamdan da betər bir qiyambiabətçiliyi yaşadı. Bir neçə saat ərzində onun rəhbərlik etdiyi dövlətin bütün hakimiyyət strukturları, ərazilərdəki rəhber nümayəndəlikləri, ordusu, polisi, xüsusi xidmət orqanları və əs. Kriminal bir liderin və onun başçılıq etdiyi hərbi qruplaşmanın qarşısında diz çökərək əsir düşdü. Onu bu vəziyyətdən isə qonşu dövlətin legitimliyi bütün sivil dünya tərəfindən rədd edilən, nəinki dünyanın, hətta öz xalqının belə qəbul etmədiyi şəxs qurtardı. Yevgeni Prikoşini aldatdılar, qorxuttdular, şirnikləndirdilər. Ona hansısa mediaya açıqlanma vəddlər verdilər, ya başqa razılaşmalar oldu və əs əsas məsələ bunlar deyil. Əsas məsələ odur ki, Putin hakimiyyətinin, Putinin özü başda olmaqla, onun siyasi, hərbi məmur elitasının rəzil, qorxaq, çirik, prinsipsiz, qanundan kənar, dövlətçilikdən uzaq mahiyyətinin bütün çıplaqlığı ilə üzə çıxarıldı. Üzə çıxdı ki, Rusiyada dövlət filan yoxdur. Ən əsası bu qiyam Rusiya xalqının Putinə və onun hakimiyyətinə gerçək münasibətini ortaya qoydu. Nə böyük şəhərlərdə Putini dəstəkləyən kütlələri gördük, nə də qiyam qaldıran Wagner qintanqlarının qarşısına çıxan əli yalın vətəndaşları. Türkiyədə 2016-cı il 15 iyun qiyamını xatırlasaq, Türkiyə xalqının hakimiyyətə verdiyi dəstək, tankların, silahlı qiyamçıların qarşısına çıxaraq ölümə meydan oxuması Şəhidlər verməsi mənzərəsi ilə dünən Rusiya sakinlərinin Putin hakimiyyətinə qarşı biganəliyini müqayisə edə bilərik. Rusiya xalqında Türklərin 15 iyundakı fədakarlığını görmədik və bu sözsüz ki, xalqların və hakimiyyətlərin fərqliliyindən, demokratiya ənənələrindən, dövlətçiliyə münasibətdən irəli gəlir. Putinə dəstək konsertlərində Kremlə yaltaqlanan, əftökən məddahlıq nitqləri söyləyən, qoydu deyib çıxıransa, Pitinasa Rosiyadır deyib bağıran sirtiq müğənnisi, artist, aktyor sifətləri də yoxa çıxmışdı əvəzində Moskvadan müxtəlif istiqamətlərə şəxsi təyyarələr qalxdı və həmin təyyarələrdəki Putin-in ətrafıq isti ölkələrə üz tutdu. Demək onlar bircə qubernator, nazir, deputat çıxıb Putin-i birmənalı, qeydsərtsiz, açıq şəkildə dəstəkləmədi. Böyük əksəriyyət susdu, danışanlar isə ikibaşlı, sülüşkən açıqlamalar verdilər. O dünyada oyan bu yana çevrilən Vladimir Cirinovskinin Putini dəstəkləyən partiyası Aldapara ötən gün öz rəsmi Twitter səhifəsində Putini arvad adlandırdı. Putininə sədaqət andı itən və Guya Prigojini cəzalandırmağa gələn kadrovçular isə nə işdirsə bütün gün ərzində heç bir Rostova gəlib çıxa bilmədilər. Gece gündüz Kremlin təbliğatına aparan, Putinın Ukraynaya qarşı cinayətkar işğalçılıq müharibəsini 4.50 dəstəkləyən, çar əgöllərə qaldıran Solovyovlar, Simonyanlar, Skabeyevallar qorxularından girməyə dəlik axtarışında idilər. Qorxa-qorxa ehtiyatla qan tökülməməsinə çağırış etdilər və nə Prigojinin, nə də Wagnerqin əleyhinə bir kəlmə belə deməyə cəsarət etmədilər. Bu çürük adamlar da bütünlükdə Rusiya xalqı kimi göstərdilər ki, onların Putinə sədaqəti və dəstəyi saxtadır. Putinin 23 illik hakimiyyəti dövründə "Hanı Rusiya xalqı niyə meydanlara çıxmır, etiraz etmir?" deyənlər indi də gördülər ki, bu xalq eyni zamanda Putini dəstəkləmək üçün də meydana çıxmır. Göründü ki, Putin xalqı maraqlandırmır, nəcə ki xalq da Putini. Ancaq əvəzində hamı gördü ki, əhalinin böyük hissəsi kriminal quldur. Başkesən Priqojinə Putindən daha çox rəvbət bəsləyir. Onun əskərlərini Rostovda və digər şəhərlərdə az qala gül çiçəklə qarşıladılar. Əhali və Wagnerçilər əsul yemək daşıdı. Sərhədçilər Wagneri sərhəddən bir güllə də atmadan buraxdılar. Cənub hərbi dairəsinin siravi və komandir heyəti onlara müqavimət göstərmədi. Rostov polisi yol keçən Wagner texnikasına gülə-gülə əl yellədi. Sosial şəbəkələrdə Prigojinə misli görünməmiş dəstək ifadə olundu və s. Özü də bütün bunları Prigojinin quldurbaşı olduğunu bilə-bilə etdilər. Çünki uzun illərdən bəri hakimiyyətdə olanların ondan da betər quldur və oğru olduğunu görüblər. Nəticə budur ki, bu qiyam oyununun qalibi olmadı. Hər iki tərəf uduzdu. Putin Rusiya ordusunun indiki ağır vaxtında 6 hərbi vertolyotunun bir təyyarəsini ekipajları ilə birgə məhv edən ölkənin azı 2 vilayətində hakimiyyəti və Cənub hərbi dairəsi kimi strateji obyektləri keçirən tankla Topla Moskvanın 200 kilometrlikə qədər irəliləyən siyasi hakimiyyətin onsuz da ayaqlar altına atılmış nüfuzunu qara qəbdlikdən də dəyərsiz vəziyyətə gətirən bir quldurbaşının qarşısında boyun əyidi. Səhər dediyi sözləri axşam yaddan çıxardı. Ölkə konstitusiyasını, qanunları tapdalayaraq açıq cinayəti örtbas etməyə, Priqojinə qarşı cinayət işini ləhv etməyə məcbur oldu.